Şüphesiz ki bizim prezidentimiz İlham Əliyev'e alternatif yoktur. Onun xidmətləri böyükdür Azərbaycana görə və bu gözlənilən qələbə idi. Prezident 7 illik devrində əsas tələb elədiyimiz odur, təhsil artırılsın, səhiyyə fikir verilsin, insanların maddi rifahı artırılsın, uşaq pulu verilsin. Və onu gözləyirəm ki, qaçqınlarımızın hamısı öz yerlərinə, yuvalarına dönsünlər və ölkəmiz üçün Qarabağ, Şuşa günü-gündən gözəlləşsin, Azərbaycanın ürəyi olan.